Kərbəla, Kərbəla, Kərbəla. Nə üçün biz bu məclisləri əza saxlayırıq, matəm tuturuq? Bunun əsas mahiyyəti var. İldə bir gün Aşura olur, gəlib adət şəklində sinə döyək, ağlayaq, iştirak edək və özümüzü, vicdanımızı aldadaq ki, bəli, biz getdik bu işi elədik, paçlandıq. İslam ideologiyasında, məntiqində belə bir şey yoxdur. Bir söz var, deyir, hər gün Aşura, hər yer Kərbəlad. Bu məclislərin mahiyyəti budur ki, bizlər çalışaq, özümüzü İmam Hüseyn əleyhissalama bənzədək. Öz həyat tərzimizi İmam Hüseyn əleyhissalamın həyat tərzinə oxşadaq. Hüseynci olaq. Düşmən buna vaqifdir. Ona görə İmam Hüseyn bayrağından qorxur. Ona görə məhdudiyyət qoyur. Amma bunu bacarmazlar. Kərbəla elə bir məktəbdir ki, bütün insani dəyərlərə, bütün müsbət xüsusiyyətləri özündə cəmləyibdir. İllər ötür. Özü-özümüzə sual eləyək, nə qədər Hüseynci olmuşuq biz? Keçən il Aşuradan bu Aşuraya qədər İmam Hüseyn əleyhissalamı nə qədər dərk eləmişik? Mühüm məsələlərdən biri ki, Aşura bizə öyrədir, ayıqlıqdır, bəsirətdir. İmam Hüseyn əleyhissalama ayıq şəkildə ağlamaq lazımdır. Hüseyni tanıyıb sonra ağlamaq lazımdır, əza saxlamaq lazımdır. Kərbəlanın özündə düşmən ağlayırdı. Səhnələr var Kərbəlada.